Yaz, yaşa. İnləməyin vaxtı deyil, dayan, dur. Yuqarından özünə bir qala qur. Yağlanır ürəyindən möhkəm vur. Qoy düşmənin sinəsinə köz, yaşa. Allah zülmü yerdə qoymaz. Bir belə. Öz dərdinə özün dərman tap elə. Qananların yollarına nur elə. Qanmazların ürəyini üz, yaşa. Tahir, dərddən, qəm-kədərdən bezmə gəl. Haqsızlığa, nadanlığa dözmə gəl. Əllərini yaradandan üzmə gəl. Haqqa baş əy, kişi kimi düz yaşa. İstərəm dərdli könüllər qurtaram möhnətdən. Hər kəsin öz şikarı sevgili səyyadə yetək. Anla ki ki aşık olayan ömrü boyu arzulamaz. Mecnun'un terk eleyim, Mecnun'un terk eleyim, Leylisi bir yada yetem. Tahir'in bəxti güney yazdığı şeirin gazelin ruh kimi bir sətri va
aman aman, aman ay dadı be dadı. Çok sağ olun, Qəzənfər müəllim, minnətdarıq. Təşəkkür edirik. Mən burada bir məqama toxunmaq istəyirəm. Bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Amma bir neçə narahatlıq doğuran məqamlar var ki, onları istəyirəm ki, ümumiyyətlə, sizin kimi ziyalıların vasitəsilə nəzər sala bilək. Yəni, müəyyən mənada bizi düşünənlərə, yəni düşünmə yönündə bir kömək ola bilər. Nədən ibarətdir? Bu, ümumiyyətlə, biz çox yaxşı bilirik ki, Tahir müəllim, siz qanunvericiliklə bağlı, ictimai-siyasi hadisələrlə bağlı mütəmadi olaraq televiziyalarda, radiolarda, müxtəlif mətbuat orqanlarında çıxış edirsiniz mütəmadi olaraq. Bugün nədir ağırlı yerimiz? Həm də bu məqamdır ki, çox yad dəyərlər bizim məişətimizə və hətta gündəlik həyatımıza daxil olur. Və bu da kifayət qədər natamamlıqlar qoyur ortaya. Yəni bu sahədə, yəni mən bu sualı ümumi şəkildə verirəm. Sizi narahatlıq doğuran məqamlar hansılardır? Yəni tövsiyələriniz, iradlarınız nədən ibarətdir? Bilirsiniz, hər bir azərbaycanlı bir vətəndaş olaraq bu ölkənin qanunlarına əməl eləməlidir. Qanunlardan əlavə bizim qəbul olunmamış qanunlarımız var. Amma bizim elə adətlərimiz var ki, onlar qanunlardan da güclüdür. Bəli, adətlərimiz var ki, bunlar qanunla tənzimlənmir. Və yeri gələndə bizə irad tuturlar ki, hansısa bir jurnalist haqqında, yaxsa hansısa bir adət ənəmizə xiləf çıxan adam haqqında nəsə bir tədbir görüləndə deyirlər ki, bu insan hüquqlarını pozmaqdır. Ancaq əslində belə deyil. Əgər doğrudan bizim adət ənənələrimiz babalarımızdan, əzizlərimizdən əsrlərlə keçib bizə gəlibsə, biz onu yaşatmalıyıq. Nəyə görə bizim muğamımız sevilir və bunu hamı sevir? Çünki bu yaşadılıb. Biz bugün muğamı götürək, nəyəsə bir sintez eləyək, sonra deyək ki, yox, bu muğam sənətidir, mən bunu istəmirəm. Muğamın öz qəlbi var. Qəzəlin öz qəlbi olduğu kimi, muğamın da öz qəlbi var. Onun da öz ifa tərzi var. Ona görə də bugün mən xüsusilə gənclərdən narahatam. Gənclər bəzən yad meyllərə çox uyurlar. Onlar ata, baba, adət ənlələr var, bəzən bunlara köhnəlmiş bir qayda qanun kimi baxırlar. Çox təəssüfləndirici haldır ki, ölkədə son dövrlər nikahların pozulması artıb gənclər arasında. Müəyyən neqativ hallar artıb. Bu təəssüf doğrucudur. Niyə? Çünki əgər doğrudan bizim ailəmiz möhkəm olmasa, cəmiyyət də möhkəm ola bilməz. Əgər bizim bugün gənclərimiz ürəkdən sevilməsələr, onlar layiqli vətəndaş yetirə bilməzlər. Bax, televiziya verilişləri baxırıq biz gündəlik. Mən onun əleyhinəyəm ki, onlar daha çox bəzi proqramlarda ancaq negativ halları bunlar nümayiş elətdirirlər. Hansı oğul anasını çölə tullayıb, hansı kişi uşağından intimna edib, nənə. Əslində bilirsiniz nə var? Bizim o qədər gözəl ailələrimiz var ki, o qədər axsaqqallarımız var ki, 50 il, 60 il bugün bir yerdə ömür sürən bizim ahallarımız var. Mən istəyirəm ki, bunlar gəlsin gənclərə bir nəsiyyətlər versinlər. Yoxsa bəzən özünün heç nəsiyyətə ehtiyacı olan adamlar çıxıb, millətə ehtiyacı nəsiyyət verir televiziyadan, mətbuatdan. Bax, ona mən narahatam. Belə adamlar müəyyən qayda təcrid olunmalıdır. Çünki insana o adam tərbiyə verməlidir ki, ona o adam yol göstərməlidir ki, o onlara əməl eləmiş olsun. Özünün ona mənəvi haqqı olsun. Yoxsa sən gündə davada dalaşda ol, sən öz müəyyən qaydada ailə uşağını tərbiyə eləyə bilmə, sonra çıx orada başqalarına başqa nəsiyyətlər ver. Bəli, əlbəttə. Bu, Sərəxan, onda qəbul olunmur. Bəli, tam razı. Əgər tərbiyə verənin özü tərbiyəli olmasa, o tərbiyənin heç bir əhəmiyyəti yoxdur. Ümumiyyətlə, dədədən, babadan biz belə görmüşük də, üzün illəri, nəsirlərin, qərinələrdən gəlmiş belə bir bizim mədəniyyətimiz var da. Çox üzr istəyirəm, bəlkə də biraz kobud şəkildə deyiləcək. İnsanın bir ayıblı yeri oranda üstün örtər, görsənməsin deyər. Amma biz bunun tam əksinə edirik. Birbaşa efirə çıxardırıq bunu, daha geniş auditoriya qazandırıq. Bəli. Və sanki həm də bununla fəxr edirik.
Bu ne dərəcədə tərbiyəsinə çox mənfi təsir göstərir. Çox təsir göstərir. İnanın. Biz bəlkə də indi hiss eləmirik Qəzənfər müəllim. Biz bunu illər sonra, 20 il sonra, 30 il sonra bu özünü çox aydın şəkildə göstərəcək. Mənə elə gəlir ki, o heç o biruzə vermir. Elə efirdə gördüklərini səhərisi günü həyatda tətbiq edirlər.